Azad Azərbaycandasız, ATV kanalına baxırsınız. Hal-hazırda durduğum məkan, gəldiyimiz yer Bazar Store'dur. Bazarlığımızı elib gedəcək villaya. Hər vaxtınız xeyir. Necəsiz mənim gözəl tamaşaçılarım? 5 gəlini səbirsizliklə gözləyən bizim gözəl tamaşaçılarımız. Həm uşaqlarımız, həm böyüklərimiz, həm kiçiklərimiz, həm analarımız, həm atalarımız. Deməli, Bazar Store'a gəlməyimizdə məqsədimiz var. Əvvəla, bazarlıq eləyəcəyik. İkinci bir məqam, qızlarımız mütləq, qoyun bir uşaqlarla görüşüm sonra. Sağ olun, çox sağ olun. Onlar mənim dostlarım da, xala qurban, gəsələdə maçı iləsə xala. Uşaqlarsız mənim günüm olması, mən uşaqları çox sevirəm və ən gözəl tamaşaçılarımız da məhz onlardır. Bugün qızlarımızı burada tapşırıq verib, onların qüvvəsini, gücünü, sınamasını, nə bilim, gözləyəcək, görəyində nəticə nə olacaq? Yarın finaldır. 3 qızımız Bazar Store'da bugün çox maraqlı tapşırıqlar yerinə yetirəcəklər. Həm biş-düş eləməlidirlər, həm də ki, nə bilim, nəsə yarışmalıdırlar da, bir şey təqdim edəcəklər. Hazırsınız, günü-gündən daha da maraqlı olur bizim verilişimiz. Xüsusən də bu 3 qız qalanda yarın finaldır və hər 3 qız çalışır ki, finala çıxsın. Çıxsın da, nə deyirəm ki? Beş gəlində yarış qaldığı yerdən davam edir. 2-3 Qızlar çörək bişirib... Ay! Açım! Gidəndim, ay! Əlim yandı. Sən cəkin, yox, sən əndədir. Pizza hazırladılar. Son əcdəni mən Mətən xanımın özünə bildirəcəm. Bir-birlərinin əl işini bəyənmədilər. Az, bu figurası niyə belə əyilib? Az, deyən görürüm. Lanə xanım, bunu niyə belə əyri alınıb? Sancaqları, inələri yəqin biraz əyri vurur. Amma qəşəkdir o. Çox qəşəkdir. Günün sonunda isə qaynanadan yaylıq umdular. Sənin nə haqqın var ki, o qədər məhsulu sındırasan və kiməsə ziyan verəsən? Bütün bunlar... Elədiyin o hərəkətə görə 2 qutu saymayacam. Ozdur qırıqdır. 1, 2 qutu da sənə cərim, əzizim. Az sonra 5 gəlində. Beləliklə, biz Bazar Store-dayıq, həm də Nəsimi filialı. Bilirsiniz ki, biz Bazar Store-u gəzməyi, oradan bazarlıq etməyi çox sevirik. Hər şey təzə olur, hər şey yeni olur, hər şey kampaniyalı olur. Bəli, mən çox supermarketlər görmüşəm, amma Bazar Store-dakı o hədiyəli kampaniyalar tez-tez baş verdiyindən elə seçimimi də, bazarlığımı da məhz adı kimi Bazar Store-dan edirəm. Günə Bazar Store-da başlayan qızlar günün ilk tapşırığını da elə olduqları məkanda yerinə getirəcəklər. İkisini təmtəraqla yola saldıq və burada bilirsiniz ki, tapşırıqlar icra edirlər qızlarımız. Onlardan biri də çox maraqlıdır. Artıq belə qızları məlumatlandırdıq, amma ümumi bir daha təkrar edirəm ki, bizim tamaşaçılarımız da görsünlər ki, qızlarımız nə iş görəcəklər. Deməli, mən bilmirəm burada nə qədər yumurta var, sayı hesabı yoxdur, amma... İştirakçılarımız bu dəfə müəyyən vaxt ərzində onlara verilmiş olan yumurtaları tez və düzgün formada qablaşdırmalıdırlar. Bu tapşırıqla bir daha qızların cədliyi və bacarığı yoxlanılacaq. Ən çox yumurtanı düzgün qablaşdıran iştirakçı isə qalib hesab ediləcək. Bilirsiniz ki, aparatda belə onu çəkirsiniz, onu qəşək belə yumurtaları qoyandan sonra gedirsiniz, bağlayacaqsınız qızlar, ehtiyatlı davranırsınız, yumurtaları sındırmırsınız. Onu da eləyəndə baxın ki, hər tərəf bağlı olmalıdır. Yumurta ilə bir şeydir ki, onu alıcı gəlib baxanda orasına, burasına görür ki, nəsə yumurta qabı, məsəl üçün, salafan buradan açıqdır, mən almıram. Tam bağlı olan bir qablaşdırmanı mən alıram. Gülməli nəsə var, Sabrina, deyə biz də gülək. Yox, orada qalalar. Hə, orada iki... Belə, qızlar hazırıq. Deməli, bir-bir. Əlinizi nə atmış, öyle bir mən verəcəm. Hə, Ali, hop, tutun. Bir-bir götürəcəksiniz, aparacaqsınız. Özünüz üçün burada məntəqə qurun. Burada kim dayanacaq? Ortada. Sabrina və bu kənarda sənindir. Qutuları da bax, bura qoyuram. Ehtiyatla sındırmayın. Malımızı zayi eləməyin. 2-3
vaxt başlar başlamaz yumurtaları qablaşdırmağa start verən qızların yalnız bir məqsədi var. Qalib olub yaylıq əldə etmək. Bu nədir? Bu kimindir? Kim sındırıbsa o da şeyləsin. Mənim yumurtam idi özdə o. Belə söyləməyin dedim. Heç biri sayılmayacaq sənin işin. Sayılmayacaq sənin işin. Mən ikisini elədilər. Sənin işin sayılmayacaq dünya. Vəssalam. İkisini elədilər axı mənim şeyi. Kim eləyib? Vəssalam. Birini onlar elədi, birini də sənin. Mən heç nə eləməmişəm sənin işi və. Mən sənin işim və mən yazıq heç nə eləmədim. Yalandan niyə danışırsınız? Anca qırışırlar. Cehiz uğrunda yarış bu demək deyil ki, israfçılığa yol versin bizim qızlarımız. Amma dönə-dönə tapşırdım ki, yəni elə iş görün ki, səliqəli olsun. Yumurta onsuz da əl vurmamış ürəyə gedir, yəni sınır, nazik qabıqda. Amma dünyanın birinci addım atması dünya elədi. Ona görə də onun üçün minusdur. Görək sonda, hansı qız digər iştirakçılardan tez və düzgün formada verilmiş tapşırığın ötəsindən gələcək, hansı qız isə məğlub olub, hirsini yumurtalardan çıxacaq. Qızların bu səliqəsizliyi ümumiyyətlə məni qıcıqlandırdı. Yəni, günlar. Mən elə bildim, dünya elədi ilkini. Amma sən demək günlar eləyib. Çox naxaq yerə. İki qutu, yəni orada zay oldu, bunları saymırıq. Yaxşı, məndə də saymırıq. Artıq vaxt tamam oldu. Görək, hansı qız ən çox yumurtanı düzgün formada qablaşdıra bilib? Üç qutu, getdik. Sabrina, valla dəyməmişəm. Sabrina. Bir. Beş ədəd. Keçdik bu tərəfə. Sənin elədiyin o hərəkətə görə mən iki qutu saymayacağım. Bəli. Onsu da qırıqdır. Onsu da qırıqdır. Bir. İki qutu da sənə cərimə əzizim. Lap yaxşı eləsən də belə. İki yox da, o ilə bir dənəsi. Xeyr. O onsuz da gedir və sənin iki yaxşı... Amma qırmağına baxmayaraq, yəni elədim də. Nəyi nədir qızım? Sənə dedim ki, israfçılı elədir iş görün ki, yarışın burada. Burada sağlam rəqabət olsun, 5 deyilsiniz. O mənim üçün qırdı, deyək. Onsuz da onun 3 dənədir. Heç birinə qırmadım. Qızım, 3 dənə. 3 dənə qaldı onsuz da onda. 1, bunları qoy kənara sayılmır. 5, 5. 5-i 5-ə. Mənlə gəl ki, tamaşaçılar da mənlə razılaşar. Mən əvvəlcədən dedim ki, ümumiyyətlə, mən sevmirəm israfçılıq. Axı, nəyə görə sən o yumurtanı, əvvəla bura bu bazar storun malıdır, olmazdı belə iş görmək. Mən demişdim ki, ev işlərində öyrənirsiniz, ər işlərində öyrənirsiniz, amma özümüzü harada aparmağımız da yaxşıdır da, harada olmağımız o məkana da uyğun hərəkət etməliyik. Mən sizə dedim ki, biz bazar stordayıq və burada işlətdiyimiz hər bir şey bazar stora aiddir. Gərək elə eləməyəydin, Gülnar. Sağlam rəqabət apar. Çünki sən güclü qızsan. 5 qız olsaydı, bəlkə də haradasa bağışlamaq olardı. Amma sən finalda, yarım finaldasan və bilirsən də, özü və əminsən də ki, finaldasan artıq. Gərək sən onu eləməyədin. Razısan mənə? Razıyam. Vəssalam. 5-5-ə və səndə də ki, belə. Onun badına getdin. Amma mən onu eləməsəydim də, əgər belə paketləsəydim, bunlardan çox idi. Çox idi. Hətta mən deyərdim ki, sənin elədiyin paketlərdən birini onu sındırdığına görə ona təqdim edirəm. Səndə 4 olsun. Vəssalam. Olsun da mənə 5-dir. Ədalətli məhkəməmiz, bax elə burada cöz işini yekunlaşdırdı. Deyirəm çay, qəşək pindir, çörətdəki yanımızda. Nuşican hamımızın evində, bax bu cür, gözəl ruzi bərəkət olsun.
bazar stordayıq biz. Hara gedirik? Hələ burdayıq. Yo. Günün ikinci tapşırığını yerinə yetirmək üçün iştirakçılarımız bazar storun çörək bişirmə bölməsinə gəldi. Mən bir qısa yenə də informasiya vermək istəyirəm ki, Nəsimin filialı təzə açılıb. Təzə açılmağına baxmayaraq, maşallah, müştəri sayı çoxdur. Mən fikir vermişəm ki, doğrudan da bazar storda bazarlıq etmək özü bir zövq verir və insanlar da zəmbillərini, alış-verişini baxırlar ki, hamısı belə qəşək-qəşək alırlar, düz eləyirlər, düz eləyirlər. Bizim isə tapşırığımız var, 5 gəlin layihəsi olaraq 3 qızımızla yarım finaldayıq və indi qızlarımız... Qızlar bu dəfə təndir qarşısına keçib çörək bişirməliydilər. Xanımlarımız çalışır ki, əlləri həmişə o təndirin içində afuf eləyirlər, yazıqlar artıq öyrəşib. Bax, bizim bax, burada gözəl Familə anamız buradadır, Familə xanım, burada bizim canımız, ciyərimiz, gözəl bir xanım var, Aynürə xanım. Cavan nənədir, cavan nənə, Allah saxlasın. Bax, bu gözəl xanımlar qızlarımızı anladacaqlar, çünki xəmir də orada. Xəmir deyir ki, elə gəl məni çiyyi. Görün, necə qəşək acıyıb, axı gözləyir ki, indi qızlarımız yaxınlaşacaq. Düzdür, indi bizim Familə xanımız anladacaq ki, nəyi necə eləyək, neçə qram olmalıdır, nə cür eləməlidirlər. Bax, bu dəfə sizə qolçaq zat vermirik. Nətər, bax, bu analar eləyir, zəhmət çəkin. Yaxşı? Yanacaqsınız. Nə olacaqsınız? Axırı çörəyimizi yandırmayın. Eləmi? Bax, bu cür gözəllik eləməlisiniz bizim üçün. Bax, bu cür. Əyri-üyrü eləməyin, içi də bişmiş olsun. Yəni, elə yaxşı yapın ki, təndirə. Yəni, yumralanıb bir yerdə qalmasın. Hazırıq? Hazırıq. Birinci mütləq əllərinizi yiyin, mən də elə ona rəğmən çayımı içim. Buyurun, kağızı da məndən. Gəlin, mən sizə kömək edin, bir dəqiqə. Sonra deyin ki, mətanət batırdı çörəyə, yaxşı? Hə, buyur. Beş gəlində yarış qaldığı yerdən davam edir. Ay, saçım! Gəldim, ay! Qızlar çörək bişirib... Əlim yandı. Sən çəkin, yox, sən əlindədir. Pizza hazırladılar. Son nəticəni mən Mətən xanım özünə bildirəcəm. Bir-birlərinin əl işini bəyənmədilər. Az, bu figurası niyə belə əyilib? Az, deyin görüm. Deyən görüm, Lalə xanım, bunu niyə belə əyri aldın? Sancaqları inələri yəqin biraz əyri vurur. Amma qəşəkdir. Çox qəşəkdir. Günün sonunda isə qaynanadan yaylıq umdular. Sənin nə haqqın var ki, o qədər məhsulu sındırasan və kiməsə ziyan verəsən? Bütün bunlar az sonra 5 gəlində. Familə ana, Familə anamız anladacaq ki, nəyi necə kəsirik. Ana, bir dənəsini göstərirsən, çəkilirsən kənarda və qızlar bişəndən sonra bizim mütəxəssisimiz qiymətləndirəcək ki, hansı qızımızın çörəyi daha düz oldu, daha qırmızı oldu, daha yəni satılasıdır da, yəni müştəriyə satmaq olar. Yaxşımı qızlar? Diqqətlə qulaq asın, mən keçirəm. Görəcəkləri işlən mütəxəssisimiz qızları yaxından tanış edib, çörəyin bişirilmə qaydasını onlara ətraflı başa saldı. Bazar Storun, bax bu Nəsimi filialı yeni açılıb, gəzdikcə adam kəşf eləyir. Ümumiyyətlə, Bazar Stor bolluq deməkdir. Deyir, o bazar olsun, doğrudan da bazar olsun. Bu bölümü mənim laf çox xoşuma gəlir. Niyə? Bir pizza aldım, çünki iş prosesində gördüm ki, acıram, yemək istəyirəm və çox datdırdım. Elə o... Gəlir səni, bazarlıq elə-eləyə, insan istər-istəməz, evdə tox çıxsan da bura gəldin, mütləq adam nəsə alıb yemək istəyir. Mən buranı məsləhət görürəm, çox dadlıdır. Deyir, az-az bişirirlər, amma doğrudan da deyir, az olsun, saz olsun. Hər şey isti, qaynar. Hətta mən qıza dedim ki, biraz bunu soyudum, verin. Sərdən elə, bax, belə elə-eləyə soyuduram, çox dadlıdır. Xüsusi pizzada, alın, yeyinmiş olsun. Artıq çörək bişirməyə özlərini tam hazır hesab edən iştirakçılarımız işə qoşuldular. Deməli belə, qızlarımız kündə tutdular, özünə gəldi kündə. İndi əsas məsələ kündə deyilib. Əsas məsələ odur ki, onu
belə deyək də, təndirə hazırlamaqdır. Orada düzəltmək, təndirə yapmaq, üstünü yumurtalamaq. Eləmi, ana? Anura xanım, siz göstərəcəksiniz. Birini göstərin, qızlar diqqətli olur. Onsuz da bilirsiniz, bəh-bəh, nə gözəldir. Aha. Baxın. Üzünə zavarda çəkirsən, yəşək. Üzlüyü. Hə, üzlüyüdür, yəni zavarda. Yəni, bu ölçüdə eləyirsiniz. Yox, bu əldə açılır. Orada eləyəcəksiniz də açmağını. Elə bil 2% əldə açılır, orada da elə bil 2%. Ay, səpa. Əməli başda texnologiyadır, yəx. Riyaziyyatdır, riyaziyyat, başdan ayağa. Bak, kızım, əldə açılır. Aha, üzlə. Sizin katıcı mən bu əlmə O, orada su elədiniz. Azca, azca, yəni ki? Ha, bismillah. Bismillah. Görmədim ki, bəh. Aşağıdan başla, yuxarıya. Yanıram. Açam. Heç nə olur. Biz saçlarınızı yıxıcıdırım da. Saçın başı. Əlizim yanır, Allah qəliyə eyinə bilmirəm. Çox... Üzüm yandı. Bir dəndir. Ay! Yavaş ol. İndi mən. Sən də gəl. Görək sonda hansı qızın bişirdiyi çörək ona yaylıq qazandıracaq, hansı qızınsa yalnız bişirdiyi çörək qalacaq. Bunu vaxt tamam olanda biləcəyik. Anaya bax necə edir, anaya bax. Səsi də çıxmır. Əlim yandı. Səsi də çıxmır. Mən də bu həyatı çizim yandı. Çəkilin dayı. Əlim yandı. Sən çəkilin dayı. Yox, sən əlində dör. Deməli belə, qızlarımız hərəsinə bir dənə çörək yaptılar təndirə. İndi birazdan bişəcək. Neçə dəqiqəyə hazır olur? 5 dəqiqə. 5 dəqiqəyə hazır olacaq, qızaracaq. Bax, bunların köməkliyi ilə götürəcəklər. Belə biraz qazacaqlar, burdan da onu belə keçirib çıxaracaqlar. Nəhayət ki, qızlar çörəklərini bişirib işlərini yekunlaşdırdılar. Görək, hansı qızın bişirdiyi çörəyin dadı hamını razı salacaq. Daha, məsəl üçün, satılması üçün yararlıdır. Satılmaya yararlı. Budur. Nərəy, bu sənindir. Sağ ol. Satılmaya yararlı olan bizim Sabrina qızımızın... Aman çörəyin içi də gəzəlir. Çörək, yəni çörəyə daha uyğun oldu. Qızlar da pis pişirməyib. Əllərinə sağlıq, üçü də qəşəng eləyib. Həm familiya anaya, həm də Aynura xanıma təşəkkür edirik. Çox sağ olun, sizə təşəkkür edirik. Can sağlıq, arzu edirəm sizə. Çünki çox çətin bir işdə çalışırsınız. Ananın əllərinə baxın. Bazar Store işimizi yekunlaşdırdıq. Mən təşəkkür edirəm. Ümumiyyətlə, Bazar Store 5 gəlin başlayandan həmişə bizim yanımızda oldu, dostlarımızda. Müxtəlif filialları var, hər bir yerdə. Hara geçsəz Bazar Store-a rast gəlirsiniz. Məsələn, mən bazarlığımı Bakıda olanda burada edirəm. Yəni, Bakıda, Sumqayıtda da olanda, Sumqayıtda bütün işlərimi görürəm Bazar Store-la. Belə, gedirik də, bir imkan ver də, Rüfət. Görürsən ki, mən gəlirəm, söz demək istəyirəm. Gilanar mahnısını bilmirsən, nə soruşuram bilmirsən. Kəlbətini tanıyırsan, Rüfət, görmüşsən, dişlərimi çəkərəm, özü yaxşı apar. Və salam, işimizi yekunlaşdırdıq və gedir. Kəlbətin özü deyir ki, götür, Rüfətin dişini çək. Bax belə. Xoş gəlibsiniz qızlar, bugünkü Villa Pizza-da mən sizə Supreme deyilən bir pizza növü var, onu göstərəcəm hazırlama qaydasını. Yeni tapşırığı yerinə yetirmək üçün iştirakçılarımız Villa Pizza-ya yollandı. Çətin bir proses deyil. Mətbəxə daxil olan qızlarımız burada mütəxəssisimizin yardımı ilə pizza hazırlamalı idilər. İndi mən bir dənə pizzanı hazırlama qaydasını sizə göstərəcəm, məndən sonra siz onu hazırlayacaqsınız. Sadəcə pizzada barmaqlarınızı işləyəcəksiniz. Asta-asta hərəkət elətdirən barmaqları. Gördünüz. Rahat bir şəkildə. Sonra xəmiri həm fırladaraq böyüdürsünüz. Dartırsınız bu şəkildə.
ama ortasına değmeme şerhiyim. Mütefessimiz ilk olarak özün numune şun pizza hazırlaya iştirakçılarımızı işin gedişatıyla tanış etti. Sonra pendir alabiliriz. Dedim ki bugünkü pizza supreme olacak. Terkibi sucuk, saçka, göbeley, biber. Başlayın kızlar. Hələ bir xəmir götürsün, başlayın. Artıq mütəxəssimizdən pizza hazırlamağın yolunu öyrənən qızlarımız işə başladılar. Belə xəmirdə ola bilər əyri çıxsan, pişəndə normallaşır o. Görək sonda hansı qız hazırladığı pizzaya görə hamının rəğbətini qazanacaq, hansı qız isə hazırladığı pizzaya görə utanç hissi keçirəcək. Kızlar hazırladığınız pizzalar hazırdı. Şimdi bunu 8 dilime bölünecek. Benim. Bu şekilde. Buyur siz pizzalarınızı 8 dilime bölün. Buyurun. Esas tadı vacibdir. Yani forma forma yani daha önemli olmayabilir. Forma cəhətdən o normaldır, amma dadı aslında, yani elə bir fərq olmayacaq yani hazırlanmış pizzalarda, yani yeni sos, yeni tərkibdir. Sadəcə yenə də müəyyən qədər dadında fərq olmamı hiss eləyəcəm yani. Artıq pizzalarımız hazırdır. Görək hazırlanan pizzalara verilən qiymət necə olacaq? Müəyyən qədər dadında fərq oldu. Yani indi deyəcəz, yax, eyni tərkibdir, eyni sosla. Yani eyni malzemelerdi ama yine de ne gidince de olsa da Ruslar kimi müəyyən qədər nüansımı tuttum. Yani hansı pizza daha çok farklanır. Yani yaxşılığına göre. Ama son nəticəni mən Mətən xanım özünə bildirəcəm ve sonra da siz de biləcəksiniz. Bu kadar. Fəsli, yay mövsümümü niyə sevirəm? Çünki insan gəzmək istəyir, görmək istəyir, hərdən bir dadmaq istəyir. Dad demişkən, mən 3 məkan bilirəm ki, hansı ki ora gedib pizza yeməmək. Tək elə pizzanı deyirəm, çünki digər təamları görmək lazımdır, sadalamaq lazımdır, onların adları mənim yadımda qalmaz. Amma müxtəlif pizzalar harda, villada, metroparkda, canım sizə desin, 28 molda. Və nəhayət ki, bizim tez-tez gəldiyimiz Gənclik Molda Villa Pizza Evi. İtalyan mətbəxinin gözəl təamları buradadır və Rauf usta da bizim yanımızdadır. Necəsiniz? Çox sağ olun, xoş geldiniz. İstədim deyim, doktor necəsiniz? Əslində siz də öz sahənizin doktorusuz. Əlbəttə ki. Əlbəttə ki, indi biri var tibbi sahədə, biri də var ki, yemək sahəsində. Və mən bilirəm ki, Rauf çox gözəl pizzalarla yanaşır. Digər İtalyan mətbəxinə aid hər bir şeyli öz mətbəximizdə çox dadlı təamlı hazırlayıb. Beş gəlin layihəsi çərçivəsində biz tez-tez bura gəlirik. Özümüz gəlməsək də villadan bizə görürsünüz ki, tez-tez pizzalar gəlir. Təşəkkür edirəm ona görə sizə. Rauf, necədir vəziyyət? Qızlar hazırlamanın hamısı pizzanı hazırladı. Yəni, yaxşı hazırlayan da oldu, pis hazırlayan da oldu. Əyri hazırlayan da oldu. Dastısı hazırlayan da oldu. Amma son nəticədə, yəni, ola bilər, məsələn, formaca kimləsə qəşək alınsın. Razıyam, forma. Amma dadına görə
bir nəfər, yəni indi adını açıqlayacağım, Dünya xanımın pizzası. Aha, Dünya. Bu kız dünyanı qatacaq, o arıq canında. Heç olmasa verərdiniz, yani bir 3 pizzası... kilo pizza yiyərdə özünə gələrdi. Yenə deyirəm, mənim formaca ola bilər, qəşəng olsun. Ama belə, dadı yəni bu obirlərinə baxanda normal yiyir yəni. O qədər də yəni belə çox dadlı da deyildi, ama normal yiyir. Normal yiyir, normal yiyir yəni. Xəmir bişmişdi, yəni Dünya xanım. Aferin, aferin Dünyaya. Teşekkür ederim size. Siz sağ olun. Çok sağ olun. Hoş geldiniz. Sağ olun. Memnun oldum. Yok, şimdi hoş getirem zaten. Beşgəlində yarış qaldığı yerdən davam edir. Birdən-birə özdə gedib harda bu hərəkəti eləməyin yeri vardı. Gerek eləməyiniz. Çox ayıbdır. Ama elədiyinə görə o sayılır. Bir-birlərinin əl işini bəyənmədilər. Bu figurası niyə belə əyilib? Sancaqları inələri yəqin biraz əyri vurur. Ama geçerdi o. Çok geçerdi. Günün sonunda ise kaynanadan yaylıq umdular. Senin ne hakkın var ki o kadar məhsulu sındırasan ve kiməsə ziyan verəsən? Bütün bunlar az sonra Beşgəlində. Karaca otağında el işleri. Villaya geri qayıdan kızları qaynanamız el işiyle sınağa çekti. Necə gözəldir sizin el işlerinizi. Hatta Lale Hanım'a Instagram sayfasında da yazırlar ki, biz baxdıq Lale Hanım, teşekkür edirik. Doğrudan da teşekkür etmək lazımdır ki, bu gözəl hanım öz fantaziyasına, öz yuxusunu qatır. Bilirsiniz necə? Gecə yatmır, durur. Sanki səhər və salam. Lale xanım nəsə yenə hazırlayıb bu cür gözəlliklər. Və hər dəfə bizə deyir ki, bunu öyrədək qızlara. Seçim edə bilmirik ki, Lale xanım hansını öyrətsin. Yəni, əl işləri çox zövqlüdür və fərqlidir. Necəsiz, əzizim? Yaxşı olun. Yaxşı olun. Sabın, Cəbiş müəllimin arvadıymış ki, mən daha sabın bişirməyəcəyəm. Cəbiş müəllim deyirdi. Biz bugün sabın bişirməyəcəyik. Adi sabınla, bəlkə də heç mağazada görsək, ağzımızı belə büzüb gedərik ki, bu nədir, bu nə sabındır. İndi daha çox maye sabınlar, hansı ki Berlində satılır, çox gözəl, allergiyalı olan insanlara, uşaqlar üçün ayrıca, canım sizə desin, bir mövzunu qoyub başqa bir mövzuya keçirəm, sadəcə bir-birini tamamladığı üçün qeyd etmək istəyirəm ki, sizə kosmetik vasitə, ailəniz üçün nə lazımdırsa, hər bir şey yucu vasitələrdə daxil olmaqla Sədərək Ticarət Mərkəzi bu bir ünvanı o toptan satış pərakəndə məhz orada yerləşir, Berlin mağazasında sırf təmiz almamaları da. Deməli belə, birini qoyduq, birini danışdıq və bugün danışacağımız iş bax bu cür səbətdir. Bu dəfə qızlar mütəxəssimiz Lalə xanımın köməkliyi ilə sabundan səbət hazırlamalı idilər. Bax bu sabun vasitəsilə. Adi sabundur burada. Hə Lalə xanım? Bax sabundur. Lentlərdə hansı ki Lalə xanım bura cürbəcür gözəl lentlər düzüb və bu cür aksesuarların hamısını satırlar. Elə deyilmi? Çox qəşəngdir, çox zövqlüdür və xüsusən mən istəyərdim bax xanımlar tutalım ki gəlin üçün bir xonça aparırlar. Bax bu cür məsəl üçün hamam xonçası deyirlər də sabunlardan bu cür gözəl, ay nə qəşəngdir, həm zövqlüdür. Sonra siz oğlan evi aparanda qız evin qonşuları yığışır, belə azalıyıb az gətirmişdilər, gördün? Amma bunu aparanda deyirlər, bu nə idi? Biz də çalışırıq ki qızlarımıza və siz tamaşaçılara öyrədək. İndi nə lazımdır? Lalə xanım bir-bir deyəcək, bu karton nədir bu belə? 2 ədəd karton lazım olacaq. Nazik kartonlar. Nazik kartonlar və yaxud kağız da olar, adi kağız da olar. 4D kağızlar, elə mi? Bəli, olar, fərqi yoxdur. Yəni bu ölçüdə kəsilir. Belə. Nə üçün kəsilir ki, bu sancaqları keçirdəndə kartonsuz, sabun dağıla bilər. Kardondan bərkidici olur. Siz onu da eləyin görək qızlar. Siz də başlayın. Baxın, baxın Lalə xanımın əlinə. Bax, elə bir kardonun biri üstə olur, biri altda. Eyni qoyursunuz kardonu. Eyni ölçülüdür də onlar. Əvvəlcə üst üstəni eləyək qızlar. Lalə xanım ilk olaraq özü qızlara başa sala-sala nümunə üçün sabuna maraqlı dizayn verib səbət hazırladı. Götürəcək qızlar, bax sancırsız. Bax, bu qədər sancılız çox yox, biraz.
Sanç, ürəyiniz istəyir qırağdan gedin. İstəyirsiniz mənim kimi belə orta hissədən eləyin ki, yuxarı səbət hissəsi alınsın. O iynə qalacaq burada? Bəli, qalacaq. Burada iynə var. Bəli, bax onun qırağları hasar hissəsi olan hörmə. Aa, bilmirik. Nə qədər bəli. Siz çalışın, sıx eləyin ki, lehtər aralı qalmasın. Hə, sancaqlarda hərəsi görsünüz, başı bir rəngdədir. Aa, bunlardır. Bəli, bəli. Bəli. Aa, nə gözəl görsənirəm də. Bax, bir-birin yandı. Biraz keçirdiniz, baxın belə. Qıza, bir dənə xahiş edirəm, sancaqla Sabrina. Sancaqları. Baxın. Yəni, əyri eləməyin də, eyni ölçülə gedin, sırayla. Sırayla getməsəz, bu qəşəngliyi alınmayacaq. Bax, Sabrina bırak. Görsən? Buncaq kimi bak, düzülür. Bak, buradan bir-birin yanına, baxın. Alır sən də. Hə, aysın. Artıq görəcəkləri işin gedişatı ilə tanış olan qızlar sabundan səbət hazırlamağa başladılar. Bax, bu qırışlar üçündür. Var göz ətrafı, bu göz ətrafı deyil, bu məhz boyun üçün qırışlardır. Bax, bu hissələrdə qırışlar üçündür. Göz üçün ağ kapsullardır, unutmayın. Ağ kapsullardan istifadə edə bilərsiniz, orada yaxınlaşın, xanımlardan soruşun. Çox gözəl kosmetik vasitələr var. Satılan kremləri siz orada öz qiymətinə, həm də deyəcəksiniz ki, bu nədir? Şok qiyməti, yəni öz qiymətinə. Niyə topdan satış pərakəndə qiymətdir hamısı? Birbaşa Almaniyadan gətirilir. Puldur, gəldi gedər, amma gözəlliyiniz gedər ay qız. O gözəllik sənə də qalmaz. Görək sonda hansı qızın əl işindən hamı razı qalıb, əllərinə sağlıq deyəcək? Hansı qız isə əl işindən utanıb, əllərini gizlədəcək? Bunu az sonra biləcəyik. Amma bu sarmaq özü bir ustalıqdır ha, çünki hər adamda alınmır. Aa, bu nədir bəs belə? Hörmət, onu da hörücü, belə naziliklə. Siz bunu özünüz hörmüsünüz? O da sonra bu bunu özüm hörmüşəm, belə kasiçika gedmişəm. Ay, çox türlü. Bu, biraz vaxt aparan bir qulpu, biraz qızlara çəkin gələr. Çox, çox, çox. Mən bunu cizgi filmlərində, o Karaliyevalar olanda balaca qızların belə başına... Başıma... İmkan verir ki mənə. Belə başına qoyurdu. Baxın. Qəşək deyilə deyilmi? Az qəşək deyil, bir şey deyil. Əladır, gələcək. Al da yaxşı. Rüfət, yaxşıdır. Qızlar, baletləri götürürük. İstəyirsiniz nazik, istəyirsiniz qalın. Kimə hansı rahatdır? Bax, mən nazik lent götürürəm. Baxın lenti. Lenti bir hissəsindən, bir az kley vasitəsi ilə yapışdırırsınız. Bir damcı bunu, başlığına. Ancaq bunu bərkidirik bura, başqa kley istifadə eləmirik. Bərkidirsiniz. Ancaq bərkiddir. Qızlar, bərkiddiniz. Sonra altdan keçirirsiniz. Başlayacağız hörməyə, bəli. Hörürük. Aa, bir dəqiqə, bir dənə əvvəlini bərkidirsiniz və salam və sonda sonluğunu. Qızlar, baxın, bir damcı ucunu bərkiddiniz. Belə buradan bərkidirlərəm də, ha? Deməli, bu sıralamadan başlayırsınız toxumağa, elə mi? Ona görə deyir, aralı eləməyin ki, bəcər görsənməsin. Baxın, baxın, götürün. Götürdük, gətirdik aşağı, iğnədən keçirdik, qaldırdıq yuxarı. Təzdən yuxarı iğnədən keçirdik, saldıq aşağı. Siz eləyin, elə kamera üçün eləyin. Yenə bir də gedirik, saldıq, qaldırırıq. Elə-elə, hörə-hörə gedirik. Maket hazır oldu, əsas işi gördük. Bəli. İndi keçirik növbəti mərhələ, nədən ibarətdir? İndi əgər istəyirsə hörmək, onlar məsəl üçün qızlar sadəcə, bax, lenti belə də qoyub gedə bilərlər, yapışdıra bilərlər. Bunu, bax, necə eləyir, deməli, bunu yenə də bərkidirik buradan, qızlar, lenti göstərim. Belə-belə keçirirsiniz, elə mi? Bir-birin arasında hasar kimi keçirdirik. Onda qoy eləsinlər elə, qəşəngdə olsun. Yəni, çətin deyil. İştirakçılarımız əl işi tapşırığını yekunlaşdırıb, hərəsi özünə məxsus dizaynla sabundan səbət hazırladı. Görək görülmüş əl işlərinə qaynınamızın münasibəti necə olacaq? Qızlarımız ümumilikdə işi bitirdilər, ümumilikdə. Amma tam hələ ki yekunlaşmayıb, bir dənə qızlar belə tutun. Az, bu figurası niyə belə əyilib?
Az deyin görüm, deyin görüm. Lale xanım, bunda niye böyle eğri alınıb? Sancaqları iğneleri yəqin biraz eğri vurur. Ama geçeydi o. Çok geçeydi. Yok, geçen gelmişsin örgüsün ama eğri alınıb da. Bunu elbir ki, təzdən belə dəsə bilmərsən. Dünya da hazırladı. Bizim Günlar kızımız da indi bunun axı qulpu məsələsi var ki, tutacağıdır. Bu son mərhələdir deyəsən. Son mərhələ, bəli. Ən asanı çiçəkləri orada yerləşdirmək. Adi simdi, qalın bir balaca. Adi sim, valiant vasitəsilə. Biraz kley ilə bərkidirik. Yenə kley ilə mütləq olmalıdır. Biraz bərkidirik. İlk dəfə idi ki, bizim qızlar bax bu cür əl işini ərsəyə gətirdilər. Çox xırda bir işdir, çox zövq verir və bu xanımlara yəqin ki, daha çox zövq verdi bizim bu gözəl qızlarımıza. Niyə? Çünki ilk dəfə edirdilər, əsl qızların belə deyək də, xonçası üçün, öz xonçaları üçün hazırlayacağı bir şeydir. Çox xoşuma gəldi. Adətən belə şeyləri oğlan evi tutur. Amma indi nə oğlan evi, nə qız evi. İndi aləm qarışıb bir-birinə. Ona görə də qızlarımız özləri üçün qəşək öz cihizlərinə, bax bu gözəl sabınları da əlavə edə bilərlər. Sabın ki, görsəmir, amma bu cür gözəllik göz qabağındadır. Bir balaca bizim bu gözəl qızımız da Sabrina'da nəsə... Mən olmadı, mən həm başlayanda dedim ki, məndə bunlar əyridir. Bunlar əyridir, mi? Əyridir məndə, biri böyükdir, biri balaca, mən əvvəldən... Ey, yoxdur, yaxşı ona bağışlayaq səni. Günlər ver, görüm qızım. Günlərda da qəşəng alındı, əlbəttə ki. Amma burası niyə belə, niyə belə alınıb, Lalə xanım? İğrəni sancanda baxın, bu bir Lora deyil, var bir mosti deyil. Bu bir cürə çıxıb, belə bir təridir. Bu nədir belə? Sancaqdan asılıb da, yəqin bir-birinin altına eləməyib də sancaqdan. Lalə xanım, təşəkkür edirəm əzizim sizə ki, bu cür gözəl işlərinizlə bizi də sevindirirsiniz, qızların da və ekran qarşısında əyləşən xanımları da. Necəsiz? Yaxşı. Lap yaxşısan günlər. Günün sonunda qızlar həyəcanlı şəkildə yaylıq vermə mərasimi üçün qaynanamızın ətrafına cəm oldular. Görək Elmira xanım hansı qızın gün ərzində çəkdiyi əziyyətini yaylıqla qiymətləndirəcək. Əvvəlcədən heç belə bittə-bittə. O ürməyim getmir Elmira xanımın ocun içinə qoyum nələr baş verir. Bittə-bittə dedim hamısını. Əl işləriniz göz qabağında, pizzada. Qeyd etdiyimiz kimi Villa Pizzanı burdan bir daha salamlayıram və orada baş aşbazımız olan İtalyan mətbəxini dərindən bilən, bizim həm də pizzanı daha yaxşı bişirən mütəxəssisimiz Raufu salamlayıram bir daha və Raufun, Elmira xanım dediyinə görə, aşbazımızın ki, dünyanın bişirdiyi pizza daha dadlı oldu. Dedi, ola bilər ki, görünüşcə, formaca, bir balaca qızlar o qədər də düzəliş eləyə bilmədi, amma dad baxımından əsl pizza dünyada alındı. Sonra da ki, bazar storda bizim qəşən çəkilişlərimiz oldu, bilirsiniz. Orada da çörək bişirdilər, çörəkdə də bizim Sabrina qızımız, belə deyək də, standartlara tam cavab verə bilir. Çörək bişirdi və nəhayət, bir də yumurta qablaşdırmada bəzi insidentlər yaşandı. Xoşa gəlməz, düzdür, mən biraz təmbih elədim qızımızı və anladı səhvini, amma bir daha belə yəqin ki, səhvlər, ümumiyyətlə, həyatda da belə şeylər eləməyin. Və nəhayət, əl işlərimiz də heç nə, göz qabağında sabunlardan ikisinin ürəyə gedib. Belə, buyurun. Çox sağ olun, Mətanət xanım. Dediyiniz kimi, hələ bazar stroydan başlayaq. Gülnar, o nə hərəkətdir? Sən nə haqqın var başqalarının satdığı məhsulu, heç başqasının satdığı məhsul deyil. Məhsuldur. Sən nə haqqın var ki, onları sındırasın? Heç vaxt belə bir şey eləməmişdim. Yox. Yəni, səhv elədim. Heç vaxtdan danışmırsan. Bugün elədiyin hərəkətdən danışırıq. Sənin nə haqqın var ki, o qədər məhsulu sındırasan və kiməsə ziyan verəsən?
Bir dənəsi sınmış. Kızım bir dənə sınmadı. Bir dənə yumurta. Onun fikri mənə ziyan verməkdir. Bir dənə deyil, belə vurdun. Sənə verilmiş. Biri qırıldı. Biri qırıldı ya, ikisi qırıldı. Sonra o ona elədi. Bu biri də ortaq məxrəc bir 4 dənə, 3 dənə yumurta zədələndi. Olmaz kızım, çox iyrənc görsənirdi. Gərək o hərəkət eləməyidi. Yəni sən ağıllı qızsan. İndiyə kimin özünü necə lazımdır saxlayıbsan. Burada hamımız da səni sevirik. Birdən-birə özdə gedib harda bu hərəkəti eləməyin yeri var idi. Gərək eləməyiniz. Çox ayıbdır. Amma elədiyinə görə o sayılmır. Pizza pişiribsən. Bəs gətiriydin də bura. Pizza qalmadı, hamısını yiyib qutardılar. Kim yedi? Kameramanlar. Operatörlər yedilər. Operatörlər yedilər. Sən də çörəyi yaxşı pişirmişsən, hə? Çörəyi də, yumurta da. 7 dənə idi, ikisə biri cızılmışdı, biri qoymuşdum. Cızılmamışdı, çatlamışdı kızım. Hə, ondan biri də yəni üstünə qoymuşdum deyə qırılmışdı, 7-5 dənə oldu. Eynən, 5 məndə, 5 günlərdə, bir də çörəyi. 5 səndə, 5 günlərdə, səndə neçə dənə idi? 3 dənə. Məndə 8 idi. 7 dənə idi, ikisi sındırın, birini sındırdım, birini sındırdım. Nəyə sındırmışam sən? Ay kızım, Mətani xanım, mən bunun yumurtasına əl vurmuşam. Yalandan şəhər yatır ya adamın boynuna. Aa. Hər parkdan bir dənə sındırmışdım. Belə təmiz. Yo, yo, yo. Mənim heç nəyə eləmək. Sabirin ümumiyyətlə heç nə, heç birinizə baş qoşmadı, öz işini görürdü. Amma ikisi hər parkdan biri təmiz sındırmışdı. Bu da əl işləri. Bu sənindir, hə? Bu əl işin. Yusuf, əyridir. Bu bir. İkinci də ki, mən hər dəfə deyirəm bunu, amma heç biriniz nəsə eşitmək istəmirsiniz. Bu rənglə, bu rəng getmir bir-birinə. Danışmır. Heç vaxt bu iki rəngi siz bir yerdə işlətməyin. Nə işlədərsinizsə, işlətməyin. Amma belə qəşək görünmür. Həm də ki, düz işləməyibsiniz. Burada da belə görsün Emrə xanım. Bu da düz işləməyib. Qabağa düşür. Heç biri düz işləməyib. Günlərindir bu. Hə. Rənglər yaxşıdır. Rənglər xoşuma gəldi. Amma düz işləməyibsən. Hə. Səndə də eyni şeydir. Bayram yumurtası kimi. Hərəsini bir rəng eləyibsən, özdə səndə də altı yaxşıdır. Bir balaca, bir balaca, səndə hardasa biraz az hiss olunur bu çıxır. Amma bu altını bir balaca dairəni böyük götürsəydin, belə olmayacaqdı. Mən səbətlərdə filan çıxıb ortada qalır. Ancaq onu deyirəm də mən onu. Mən də onu deyirəm. Deyirəm, bax, görsən əyri durur. Halbuki o düz dura, gözəl eləsəydiniz düz duracaqdı. Nəysə, bugünkü işlərinizə görə. Yaylıq. Sabri niyə çatacaq? Gözləməliyik. Təbii ki. Çox sağ olun. O ki qaldı sizin ikinizə, ikiniz də cəzalısınız. Heç nə almayacaqsınız bugün. Hələ Allahına şükür elə ki, mən yaylığı geri götürmürəm. Bir də görməyim sizdən. Sizin hərəkətiniz mənim qəti xoşuma gəlmədi. Ona görə də bugün ikiniz də cəzalısınız. Bu qədər. Çox sağ olun, Emrə xanım. Siz də sağ olun. Məsələn, bugün ikiniz də yemək yeməyəcəksiniz. Hələ cəza bu ilə bitmir. İndi ikinizi də küncə qoyuram. Biz səhər qayıdırıq ki, elə dayanmışsınız. Eşitdiniz? Ümumilikdə bugün həftənin ikinci günüdür. Bir yaylığı dünən günlər dünya almışdı. Günlərin yaylığı yoxdur. Nəzərə alsaq ki, sabah üçüncü gündür. Ona görə deyirdim ki, günlər çox da belə deyir o sinənə döyməyi. Bir də gördün, gəldik keçdi, bilmək olmaz.
Belə, çox sağ olun Elmirə xanım. Təşəkkür edirəm qızlar. Və yekunlaşdıraq elə burada. Hop, yığışdıraq, nöqtə qoyaq və yavaş-yavaş gedək evimizə, işimizə. Bəli, bizim evdə də işlərimiz var tək elə. Burayla yekunlaşmır ki. Hamıya uğurlar. Sabah 15:45-də biz təkrar burada olacağıq. Görək sabah Elmirə xanım hansı tapşırıqları sizə evdə getsin, yaxşı-yaxşı cızmaqara eləsin. Biraz çətin tapşırıqlar verir. Elmirə xanım, başınız var olsun. Özünüzdən muğayət olun. Nə gözəl deyək. Hə, villamızın həyətində. Uşaq vaxtı çox sevirdim bunu belə taxırdım, deyirdim bu mənim sırğalarımdır. Qəşəkdir, hə, Rüfət? Rüfət qəşəkdir? Ay, sağ ol. Hə, qaynana yaman əsəbləşdi, fikir verdiniz. Amma haqqına danışdı. Qızlarımız bazar storda, məsələn, düz eləmədilər. Biraz səliqəsizlik elədilər. Və Elmirə xanım da düz dedi ki, hər iki qız dünya və bizim Gülnar qızımız cəzalandırıldı. Yəni, cəza yaylığın dünyadan dünənki, daha doğrusu birinci gün qazandığı yaylığın geri alınması ilə də nəticələnə bilərdi. Amma yaxşı qutardı. Ay, nə turşdu. Amma yaxşı qutardı. Şişib eləyərsən. Allah, belə. Və salam. Tez sağ olaşım ki, bu vişnərin dadına baxmaq istəyirəm. Çox qəşəngdir. Bizim gilanarımız, albalı da deyən var, cürbəcürdür, kim necə istəyir. Belə, mən geyimimə görə həmişəki kimi X-Lady mağazasına təşəkkür etmək istəyirəm. Ümumiyyətlə, X-Lady bütün ledilərin, bütün xanımların seçimidir. Orada çox peşəkar satış menedjərləri var. Hansı ki, qızlar artıq ora daxil olan bütün aksesuardır, ayaqqabıdır, çantadır, libaslardır. Hamısını dərinliyinə qədər öyrənirlər. Daha bu belə gilasdır, yox gilasın tərkibi necədir, nə cürdür. Yəni, bax, belə bir şey. Ona görə də mən peşəkarlara həmişə müraciət edirəm. Sizə də tövsiyə edirəm. Neşçilər metro stansiyasının düz yaxınlığında yerləşir. Ünvanı da görürsünüz. Facebook və Instagram səhifəsi var, telefon nömrəsi də var. Zəng edin, ürəyiniz nə istəyir, hansı ölçüdə, hansı rəngdə, hansı çiçəkdə, hansı belə güllü çiçəkli paltar istəyirsinizsə seçə bilərsiniz. Və salam, işimiz yekunlaşdı. Bugün qazanan Sabrin oldu. Sabah kim qazanacaq? Nə gözəl havadır. Baxarıq, görərik. Salamat qalın.